Hər vaxtınız xeyir olsun. Mən bugün sizlər üçün çox ləzzətli, ağızda ovulan döymə xəmirdən İrəvan kətəsinin reseptini paylaşmaq istəyirəm. Siz də hazırlayın. Çox ləzzətli kətədir. Çox məmnun qalacaqsınız. Onun üçün bizə lazım olan ərzaqlar. Yarım kilo unu əvvəlcədən əliyib hazırlamışam. Üzərinə 200 qram otaq temperaturunda olan kərə yağı əlavə edirəm. Və bunları unma çalına gətirirəm. Bu qayda ilə unmaz edirəm. Budur, omacımız hazır. Omacın üzərinə bir ədəd yumurta ağlı sarılı əlavə etdim və bir çay qaşığı vanil, bir çimdik duz və bir çay qaşığı çayını sodanı bir stəkan qatığın içərisində qarışdırıram ki, sodanın acılığı çıxsın və onu da omacın üzərinə əlavə edirəm. Sonra isə xəmir yoğurmağa başlayıram. Çox da bərk olmayan xəmir yoğururam. Budur, xəmirimiz hazır. Çox yumşaq, kövrək bir xəmir alındı. Və xəmiri yarım saat, bir saat boyunca soyuducuda dinləndirirəm. İndi isə keçək içliyin hazırlanma qaydasına. 200 qram yumşaq halda olan kərə yağını qarışdırma qabına əlavə etdim və üzərinə 260 qram şəkər tozu əlavə edirəm və spatula ilə bu qayda ilə qarışdırıram. İndi isə üzərinə bir çay qaşığı vanilya əlavə etdim. Burada məndə 300 qram ələnmiş un var. Unu birbaşa hamısını qatmaq olmaz. Unlar fərqli olduğu üçün az miqdarda istəyin üzərinə əlavə edirəm. Və budur, demək olar ki, içlik hazırlanmaqla az qalıb. Bir az da un əlavə etmək lazımdır. Dediyim kimi 300 qram un ələmişdim. Mən içlikin içinə axıra qədər unu işlətdim. Budur, içlikimiz hazır. İndi isə keçək xəmiri yaymağa. 3 eyni ölçüdə xəmiri kündələrə ayırıram. Bu qayda ilə kündələyib üzərinə salafan keçirdirəm ki, xəmirimizin üzü qurumasın deyənə. Və birinci kündədən başlayıb yayıram. Çox da nazik olmayan yuxa açıram. Haradasa 3-4 cm qalınlığında olmalıdır. Və yuxanın içərisinə yumurtağı çəkirəm ki, içlik yapışsın.
və hər tərəfinə eyni bərabərdə içlik vururam. Hər qatını yumurta ağı çəkirəm, dediyim kimi içlik yapışsın deyənə və bu qayda ilə bükürəm. İndi isə 3 barmaq qalınlığında kəsirəm. Sobanın listinə yığıram. Səliqə ilə götürmək lazımdır ki, kətələrin içindəki dağılmasın. İndi isə 180 dərəcədə 25-yarım saat boyunca bişirəcəyik. Üzərinə yumurta sarısı çəkirəm. Zövqə görə küncüt və yaxud da içlikin özündən biraz üzərinə vurmaq olar. Və bu qayda ilə bişiririk. Əgər videomu bəyəndinizsə, fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız çox məmnun olaram. Əgər abunə deyilsinizsə, abunə olun. Allaha əmanət olun. Göz haqqınızı halal edin. Yeni videolarda görüşənə qədər. Hələlik.